Deməli bu gün ayın 8-i, 10-cu ay, 2020-ci il. Cənab başçı Süphan Cəbrayılov, Şonka pişiri, Cəbrayılov ki keçmişik. Bu da mavinidir, baba evlülü. Başçı baba evlülü kömək edir. Maşallah, qrup əl birliyindən Şonka pişirlər. Bu da rahatsız ki, şeyin obrası. Salam, salam. Bu da döyüş qardaşlarımızdır. Salam, salam. Allah canını sağ olasın. Allah canlarını sağ eləsin, mövqeyləri qazırlar, inşallah bəlkütmə işləri gedir müvəqqəti gecələmək üçün. Bu kimdir? Bu mülkü paltada bu sən kimsən? Aa, bu şəhər yardı ki, canavar. Rauf qardaşımız, muavinimiz, qrup komandinin muavini, canavardır. Maşallah, tavorun şəxsiyyəti buradadır, canavarlar döyüşə hazırlaşır. Axşam inşallah gedirik döyüşə. Kimin nə arzusu, kimin nə istəyi var? Kim nə fikirləşir? Mənim fikirləşdiyim odur ki, Allah sizə dəyməsin. Bəli. Allah. İnşallah, bax, belə bir düşonka pişirmək yox. Açatıcı danalar var, onların birinin şuşadı, o çıtır düzü zadı var, o da yanı. İnşallah, inşallah. Bir kollektiv şəkildə yeyin. İnşallah. Canan başçı nə fikirləşsiniz, nə deyirsiniz? Bir. Allahın izniylə yaxşı olacaq, qələbə bizimlədir, Allah bizimlədir. Sağ salamat, qələbə sevincilə, qayıbı aləmizin yanına inşallah. Amin. İnşallah, inşallah. Sağ salamat qaydan, hamı ailəsinin, əzizlərinin yanına. Bu da ki, mənəm, bir tanıyım da çəkən kimdir. Onu da tanımaq lazımdır, niyə yox? Suriyadan gəlmiş qardaşım. Suriyadan gəlmişəm, Əl-Həbə. Allah-u Ekber.